Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin məlumatına görə, noyabrın 24-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gecə bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Artıq qarlı və şaxtalı hava şəraitini nəzərə alaraq, paytaxt ərazisində yollara nəzarət edən qurumlar gücləndirilmiş iş rejiminə keçiblər. Azərəvtoyol Açıq Səhmdar Cəmiyyətinə verilən məlumata görə, 1000-dən artıq yol texnikası hazır vəziyyətə gətirilib. Yolların təmizlənməsi üçün kifayət qədər qum ehtiyatı tədarük görülüb. 2000 ton duz alınıb və yaxın günlərdə bir o qədər də duzun alınması planlaşdırılır. Bugün səhər saatlarında müəyyən qədər ərazi, müəyyən ərazilərdə duzlaşma qeydə alınmışdı. Xüsusən Bakı dairəvi yol denişli, yoxuşlu yollardır, körpülərin üstüdür və bizim tərəfimizdən texnikalar vasitəsilə ora duz qum deməli qarşılığından ibarət qarşı töküləndən sonra hər hansı bir problem yaşanmadı, problemin tam olaraq aradan qaldırıldı. Hər hansı bir problem hazırda müşahidə olunmur. O cümlədən Respublika avtomobil yollarında da hərəkətin normal fasiləsiz hərəkət təşkil olunur. Azərəvtoyol Açıq Səhmdar Cəmiyyəti ilə yanaşı paytaxt ərazisində Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyində olan texnikalar da hazır vəziyyətə gətirilib. Yolların qar və buz örtüklərindən təmizlənməsi üçün canlı qüvvə, texnikalar və lazımı qədər qum və duz ehtiyatının tədarük edildiyi bildirilir. Hava şəraitini nəzərə alaraq Bakı Nəqliyyat Agentliyi paytaxtın inzibatı ərazisində sərnişin daşıma ilə məşğul olan bütün daşımacı şirkətlərə şaxtalı hava şəraiti ilə əlaqədar xüsusi xəbərdarlıq göndərib. Avtonəqliyyat vasitələrinin mövsümə uyğun hazırlanması tapşırılıb. Səhər saatlarında avtobusları xəttə buraxmamışdan əvvəl keçirilən texniki baxışa nəzarəti gücləndirsinlər. Daha sonra avtobusların salonlarında istimə sistemini işlək vəziyyətə gətirsinlər. İnsanların şaxtalı havalarda, yollarda və dayanacaqlarda vaxt itkisinin qarşısını almaq üçün intervalları elə tənzimləsinlər ki, bu cür problemlərlə rastlaşmayaq və ən əsası təhlükəsizliyi təmin etmək üçün bütün avtobus sürücüləri yollarda, yəni hərəkət etdikləri yollarda meteoroloji vəziyyəti nəzərə alaraq müəyyən edilmiş sürət həddinə ciddi şəkildə əməl etməlidirlər və qoyulan bu tapşırıqlara nəzarəti həyata keçirmək üçün Bakı Nəqliyyat Agentliyinin mobil qrupları gün ərzində bu gün də şəhərdə müşahidələr aparırlar, monitorinqlər aparırlar ki, yəni qoyulan tələblər lazım şəkildə yerinə yetirilsin. Sürücülərə isə şaxtalı hava şəraitini nəzərə alaraq avtonəqliyyat vasitələri üçün yalnız qış şinlərindən istifadə etmək, təhlükəsizlik üçün sürət həddini aşmamaq və avtomobili saz vəziyyətə gətirmək tövsiyə olunur. Orxan Bədalov, Elman Nəbiyev, CBC.